Hər vaxtınız xeyir. Bugünkü mövzumuz saflıqdır. Yəni uzağa getmək istəmirəm, özümdən danışacağam. Safın dibi idim. Yəni dibdə olan safdan sonra mən gəlirdim. İnsta daxil olmuşdum, sevinirdim. Qalstuk, kostyum, zot geyindim əməli olsun. Qalstuk, insta. Hamı cins paltarda, sport paltarda bir dənə mən qalstukda dayanmışam. Əlbəttə ki, kimsə məzələnməli idi. O da sağ olsun, biri tapıldı. Yaxınlaşıb bir qoğuş. Olar bir dənə qalstukumu mənə verəsən, taxım. Baxıram, heç köynəyinə uyğun deyil. Yəni qalstuku belə köynəyinə də taxasan. Buyur. Yəni bu insan mənim çıxdı qrup yoldaşım. Pənah səni deyirəm, yəni indi baxsam bu videoya demək ki, ayda bütün zibilləri açıb deyəcəm. İnstitutu bizə bir dedilər ki, dokumental film zat çəkilməlidir. Pənah sağ olsun, dedi ki, Fuad, gəl gedək Şamaxıya. Mən də heç Şamaxıda olmamışam, oranın adətini zadını bilmirəm. Taksi ilə gedirik. Mən yolda Pənaha deyirəm ki, bəs ayaq yoluna getmək istəyirəm. Pənah bunu bilən kimi başlayır, taksi şoförünə deyir ki, birdən bu Fuad desə ki, saxla ayaq yoluna, de ki, yolda olmaz. O inanacaq. Yol boyu heç yeri saxlamadı. Yəni dedim, zapravka var, dedi ki, yox qardaş, o yolda olmaz. Deyirəm, baxı, o bir zapravka, deyib, bu Şamaxı yolunda icazə yoxdur. Bir kənd deyil, Şamaxı nasıl bir kənd idi, belə dağlıq yerlərlə qalxmışıq. Girmişik evə, indi istəyirəm ki, ayaq yoluna gedim. Pəna mənə gəlir, yaxınlaşır ki, Fuad, sənə qurban olum. Birdən çaşarsan, ayaq yoluna gedirsən. Bax, bu Şamaxı kəndində bir adət var. Birinci gecə ayaq yoluna getdin, səni öldürə də bilərlər. Özlərinə təhqir sayırlar. Saf dövrümdə düşünürəm ki, evə girdin, girən kimi salam əleyküm, çşşş. Harca məntiq var, yəni gələn kimi evimə niyə xeyir olar, yəni gözlədə bir. A, bir az dözürəm evində yiyəsi maşşallah zırpı bir kişi, əli mənim başım boyda. Balam nə sağ lazımdır? Demiyor sağ dayı, ala mənim bir quyu suyumdan iç. Məndə su partlayır içərdə. Ha, buna at qaz eləmək var, div boydadır. Belə gülə gülə bir qurtum, iki qurtum, deyil xoşuma gəlmədi. Əlat. Yemək də aşı zadı, o, bu, filan. İstəyirəm, deyirəm, çıxın bir dənə çölə, işimi tez görüm də. Çıxdım çöl, dayı dalımca. Balam nəsə lazımdır? Yox, dayı. Uşu partlayıram, ya, oturmuşam. Orqanizm özü deyir ki, qardaş, bizdə vəziyyət yaxşı deyil, bırax geçsin. Bıraxacaq yoxsa bura. Dayı deyir ki, bala, nəsə istəyirsən, deyirəm, yox. Nəsə istəyirsən, deyirəm, yox. Tuvalet istəyirsən, dedim sənə bu tutdu temanı. Uşə bilmirəm də, yəni yox da desəm görəcək. Hə də desəm öləcəm, yəni iki variantda da ölmüş kimi bir şeyəm, dedim hə. Dedi göt də bala. Dedim ola. Ha dür niyə olmaz? Tualet arası bir 20 metr uzaqdadır da. İnanırsan çölə ayağımı qoyan kimi dayı bir dənə güldü, elə bildim ev dağıldı. Bütün küçə kosmosa səs getdi. İnoplanetlərlə çay içəniyə də əllərindən çay düşdü ki, ayın oldu. Pəna hər şey danışdı ki, bu uşağı aldatmışıq. Yəni saflıq belə bir şeydir. Hələ lap uşaqlığıma qayıtsam. Həmişə anam deyərdi ki, Fuad, bax, tanımadığım maşına minmə. Heç vaxt. Biz də indi biraz imkanlı ailə idik. Yəni indi də elək. Zarabat. Getdim taksi çağırmağa. Taksi də elə bir ki, neftçilərdə, ev elə bir qara-qara evdə. Taksi deyirəm ki, sür dalımca. Mən qaçıram taksinin qabağında, taksi dalımca. Yəni yolda hamı gülür də, bu şəhər neynir. Qardaşım sağ olsun, mən ömrü boyu çox istəyib. Kanalizasiya suyunu dəniz adı ilə alladım, məni soxub ora. Dəniz fosa, dəniz istəyirdim. Bax, dəniz, get, gir. Mən də soyunu tumuşdan zannım. Hoppa! Bilinir ki, mənə çox istəyirdi, sağ olsun. Üç gün evdəkilər mənə yaxın gəlmirdilər, yiyidən. Dünyada hamı saf olsa, utopiya yaranar. O qədər də yaxşı şey deyil. Yəni, gözün açıldıqca insan bildikcə ki, aaa, bunu, yuxudan ayılmaq kimi bir şeydir, saflıqdan çıxmaq. Qız patxol deyir, mən başa düşməmişəm. Çox şanslarımı da itirmişəm. Bu yaşlarımda mənə çatır ki, oydu, mən niyə inəmişəm? Evdəkilər baxacaq, silər iman. Nişanlı dövrümdə saflıq elədiyimi də danışmaq istəyirəm. Nişanlımdan çıxmışıq şəhərə, qız qalasını göstərmək istəyirəm. Qız kənddən gəlib, Bakılı olan. İndi istəyirəm ona qız qalasını göstərdim. Sahil metrosu tərəfdən çıxdıq, bulvara tərəf. Sağı götürməkdən solu götürdüm. Safa baxın, uzaq pişir olan tərəf. O qədər uzun yol getdi ki, nişanım deyir ki, bəs qız qalası hana? Deyirəm, qız qalası yerində yoxdur. Deyirəm, yolumuzə təcə tikir tikiblər. Yəqin söküb bunu tikiblər. Mənim uşaqlıqda saflığım həddi hududu yox idi. Məktəbə kimsə 3 kilolu balonda doğu apardığını görmüşsünüz? Görməmsiniz ki, mən aparmışam. İnanın ki, siz indi şoktasınız, mənim məlumələrim şoktaydı. Bala bu nədir? Dağa. Topuş idim belə, topuşma puşaq. O dərəcədə saf idim ki, Sumqayıta adlı planet bilirdim. Ceyran Batan başqa bir planetdir. O uşaq vardı, o həmin o ərəfələrdə mənə deseydin ki, sən qoyunsan,
inandıra da bilərdiz. Yəni dibinə kim getib inandıra da bilərdiz. Mən də qoyundan oturub otlayardım. Otdan yemək yaşıb, keçib otdan yeyim. O dərəcədə saf idim də. Yəni nə qədər saf olursan başa min bəla gəlir. Amma hər bəlanıdan keçəndən sonra özün görürsən. O başa gələn bəlayı görmürsən, ha. Öz saflığına girsən, gəlsən nə gündə olmaz. Hər şey inanandır. Hər şey. Nə desən, gəlirsən ki, mən Lenna. Leylin baba yolunda. Bakılı dayı da deyir, qərif, mən Gitlerəm. Gitler desə, bu adam inanacaq ki, yəni bu Gitlerədir qabanı, Bakılı ehtəsi ilə danışır. Bu qədər saf edim ki, biz Rusiyaya köçdük, mən də Rus dilində demək olar ki, sıfır idim. Dərsdə Andrey oturmuşdu yanımda. Alo. Sağ olsun da bizə ömrü var. Aa, nədir? Oğlu. O telefonun arasındakı 100% saftı. Ha, ağam oldu. Çox sağ ol. O, bəlkə mən söyüldü o. Mən yox, mən söyülmədi. O, Fərxat da çox mən söyülmədi. İnanmıram. Oturmuşam dərsə Andreydən köçürdürəm. Rusinə də zəifəm axı. Böyük müəllimə yaxınlaşdı ki, Fuad, nə edirsən? Piss you at Andreyə. Müəllimə bunu boxdu. Mənim də rəngim getdi ki, nəsə səhv demişəm 100%. Çıxdı sinifdən, çöndü mənim oğluma dedim ki, mən nə dedim? Deyir, oğlu, sən dayı nə demədin? Dedim, işləyirsən Andreydən. Köçürmə nə idi? Spis vuyu. Bir dənə hərif səhv demişəm də, pis söyləmişəm. Oy da, rəngim gedib. Bir də gördüm, direktor gəldi. Agay Fuad. Dedim, sənin mənim. Turdum, dedim, mənim. Это ты шутил так? Да! Да. Все, мы берем тебя на КВН. Bir dənə kəlməni səhv dedim, mənə saldılar KVN-ə. Safılın ən pik nöqtəsi 18 yaşımda elədim. Kənddə toydayıq, ailəliyik də falan. Atam dedi ki, bəs Fuad səni evləndirmək istəyir. Mənim də başım nəyəsə qarşı, dedim, mənə evləndirə də. İşimi görürdüm, ondan sonra evləndim. Peşman deyil, qətiyyən. Kim dedi, elə şey olur, zor, bomba da hər şey, əla. 18 yaşında, mənə tez. Heç qızlar mənə tez gedmələrəm. Saf olmamaq üçün birinci növbədə valideynlər kömək eləməlidir. Əgər istəmirsinizsə uşağınız çox saf olsun, aldadılsın, gülünc vəziyyətlərə düşsün, uşağınızı çox şey öyrədin, çox şeyi başa salın, vaxtınızı uşaqlarınıza ayırın. Gəlin uşaqlarımızı düzgün yol görsədək, onları təmiz böyüdək, çox da saf eləməyək. Hər şeyin çoxu ziyanlı.